Məlum olduğu kimi karantin dövründə kütləvi məclislərin, o cümlədən də toyların keçirilməsi qadağandır. Ölkə TV-nin məlumatına görə, Əfsanə adlı jurnalist xanımla marketing meneceri Anar bəyə isə münasibətlərini rəsmiləşdirmək üçün karantin rejimi mani ola bilməyib. Cütlüyün elçiliyi ilə yanaşı nikahları da karantin qaydalarına uyğun keçirilib. Əfsanə xanımla Anar bəy karantin rejiminin bitməsinin ardından xoş günlərini ailələri ilə birgə qeyd edəcəklərini bildiriblər. Allah xoşbəxt eləsin.